Salam. 44 günlük zəfərlə bitən vətən müharibəsində hər kəs bir oldu. Dünyada yaşayan azərbaycanlılar ilə bir böyük ailəyə çevrildik. Qələbəmizin sevincini bərabər yaşadıq və təbii ki, burada diasporaların fəaliyyəti danılmazdır. Bu səbəbdən də Real İntervyu-da müsahibim Dövlət Komitəsinin mətbuat katibi Vəsilə Vahid qızıdır. Vəsilə xanım, xoş gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Vəsilə xanım, müharibə dövründə diasporanın fəaliyyəti göz önündədir. Yəni doğrudan da bu danılmazdır. Amma xüsusilə Şuşa bəyannaməsində Türkiyə və Azərbaycan üçün xüsusi bir bənd yer alır. Bəli. Mən istəyərdim ki, elə bu barədə deyəsən görüşlər də olub, artıq Berlində baş tutub, New Yorkda baş tutub. Mən istəyərdim ki, bu bəyannamədə hansı istiqamət var bu bənddə, o haqda danışaq, eyni zamanda baş tutan görüşlərdən danışaq ilk əvvəl. Mən təşəkkür edirəm, Real Televiziyasına təşəkkür edirəm ki, həmişə diasporun fəaliyyətinin yüksək səviyyədə işıqlandırılmasında Real Televiziyası yaxından iştirak edir. Türk-Azərbaycan diasporlarının birgə fəaliyyəti artıq çoxdan müəyyən olunmuş bir istiqamətdir və bu istiqamətdə müəyyən adımlar atılmışdır. Bu da Şuşa bəyannaməsindəki həmin bəndi şərtləndirdi. Bir dəfə Berlində, doğru deyirsiniz, bir dəfə də New Yorkda Türk-Azərbaycan diasporlarının birgə toplantısı keçirildi. Və belə bir fikir var, bir millətin iki diasporu olmaz. Bu fikir həmin görüşlərin demək olar ki, əsasını təşkil edirdi. Dünyada bilirsiniz ki, yaşayan türklər azərbaycanlılardan da çoxdur. Yəni, Türkiyə türkləri azərbaycanlılardan da çoxdur. Azərbaycanlılar da təşkilatlanır, onlar da təşkilatlanır və fəaliyyətlərini birləşdirmək həm Azərbaycan həqiqətlərinin, həm də türk dünyasının həqiqətlərinin beynəlxalq ictimaiyyətə çatdırılmasında ciddi rol oynayır. Dediyimiz kimi, artıq bu sahədə addımlar atılıb və bəyannamədə qeyd olunan həmin bənd var ki, bundan sonra Türk-Azərbaycan diasporlarının birgə fəaliyyəti artıq bunun yol xəritəsi hazırlanır. Hansı istiqamətdə işləməliyik, bizim planımız, proqramımız nə olmalıdır, biz dünya ictimaiyyətinə informasiyaları, məlumatları hansı formada çatdırmalıyıq, bizim ortaq nələrimiz olmalıdır. Bilirsiniz ki, dünyada müxtəlif ölkələrdə azərbaycanlıları birləşdirən koordinasiya şuraları var. Bəli. Həmin koordinasiya şuralarının biz, necə deyərlər, fəaliyyətindən çıxış eləyərək Türk-Azərbaycan diasporlarının da ortaq koordinasiya şurasının yaradılması istiqamətində işləyirik. Bu o deməkdir ki, biz gücümüzü birləşdirəcəyik və bundan sonra bizim işimiz daha çoxdur. Yəni, informasiya müharibəsində işimiz daha çoxdur. Düzdür, Qarabağın alınması diasporu daha da birləşdirib, gücünü birləşdirmək üçün çox böyük imkanlar yaradıb. Yəni, Qarabağ təkcə diasporun deyil, dünya azərbaycanlılarının, necə deyərlər, birləşməsinin kulminasiya nöqtəsi idi. Fəaliyyətinin kulminasiya nöqtəsini diaspor Qarabağın alınmasında göstərdi, Şuşanın alınmasında göstərdi və bundan sonra biz beynəlxalq təşkilatlara hansı məlumatları çatdırmalıyıq, gücümüzü necə birləşdirməliyik, bütün bunların hamısı Türk-Azərbaycan diasporlarının birgə fəaliyyətində özünü göstərəcək. Dediyim kimi, artıq bunun üzərində iş gedir ki, biz hansı istiqamətlərdə işləyəcəyik, hansı körpüləri qurmağa çalışacağıq. Vəsilə xanım, yeri gəlmişkən, Ordu Günü Koordinasiya Şurasının İstanbulda ikinci toplantısı baş tutdu. Bəli, bəli. Mən, təbii ki, çox əlamətdar bir gündədir. Qazilərlə görüşlər olubdur. Yəni, xaricdəki Azərbaycan evlərinin nümayəndələri qazilərlə görüşübdür. İstərdim ki, bax, bu görüşlə bağlı təfərrüatlı danışaq. Bu çox maraqlı bir görüşüdür. Orada dünyadakı koordinasiya şuralarının təmsilçiləri iştirak edirdi, Diaspor Komitəsinin əməkdaşları, eyni zamanda Türkiyədən yüksək çinli hərbi məmurlar iştirak edirdi, Milli Savunma İnstitutunun prorektorundan tutmuş digər əməkdaşlarına qədər iştirak edirdi. Çox maraqlı bir görüşüdür. Dünya azərbaycanlıları İstanbulda toplaşdılar. Bizim hazırladığımız video materialı siz göstərirsiniz. Tamaşaçılar burada onun səsini eşitmir, amma YouTube kanalımızda da yerləşdirmişik. Biz həmişə İstanbula gedəndə belə bir söz eşidirik ki, dünyanın buluşma nöqtəsi İstanbula xoş gəldiniz. Bəli. Həmin gün dünya azərbaycanlılarının görüş yeri idi, görüş nöqtəsi idi İstanbul. Həm koordinasiya şuralarından gəldilər, həm Türkiyə türkləri iştirak elədilər, azərbaycanlılar iştirak elədilər. Əvvəlcə xəstəxanada müalicə alan qazilərə baş çəkildi. Yəni, qazilərimiz orada müalicə aldıqlarına görə daha çox bu görüş İstanbula salınmışdı ki, İstanbulda görüşək və qazilərimizlə bir yerdə ordu gününü qeyd edək. Həm xəstəxanada olanlara baş çəkildi, həm də qazilər həmin tədbirə dəvət olundular, həmin görüşə dəvət olundular. İnanın ki, adama elə gəlirdi ki, dünya azərbaycanlılarının ürəyi orada döyünür. Təbii. O qədər gözəl bir görüşüdür, o qədər qazilərə... Artıq təsəvvür edirəm necə bir ortam, bəli, qazilərə böyük bir ehtiram orada ifadə olundu. Həm də Qarabağın işğaldan azad olunmasından sonra, xüsusilə bizim Qarabağdakı baş şəhərimiz Şuşanın azad olunmasından sonra çox maraqlı bir görüşüdür. Dünya azərbaycanlıları dediyim kimi orada çəkici bir yerə vururlar və necə deyirlər, dəmir yumruq ətrafında necə birləşdiyimizi biz orada göstəririk. Həm konsert proqramı oldu, həm çıxışlar oldu,
bizim zəfərimizə baxış oldu orada. Biz bu qələbəni necə qazandıq, kimlərin hesabına qazandıq. Və həm də müzakirələr oldu. Koordinasiya Şurası təmsilçilərinin ikinci toplantısı keçirildi və hədəflər müəyyən olundu ki, bundan sonra biz hansı işləri görməliyik. Yəni, koordinasiyalı fəaliyyətimizi necə həyata keçirməliyik. Bundan bağlı görüş oldu və bəyanat qəbul olundu ki, bizim işimizin planı, Yəni, yol xəritəsi nədən ibarət olmalıdır? Misal üçün, bu dəfə ordu gününə təsadüf edib, qazilərimiz İstanbulda dediyiniz kimi müalicə olunan qazilərimiz vardı, onlarla görüş oldu. Ümumiyyətlə, Şuranın, misal üçün, digər toplantıları hansı ölkələrdə keçirilirdi son illər? Bir dəfə Avropada olub, bu ikinci toplantı idi. Hər bir ölkədə... Birinci toplantı harada olub? Bəli, bəli. 29 ölkəni əhatə edən koordinasiya şurasıdır. Müxtəlif şəhərlərdə koordinasiya şurasının təmsilçiləri var. Yəni, bir koordinasiya şurasının, tutaq ki, Skandinaviya ölkələri üzrə bir neçə təmsilçisi var. Eyni zamanda onlar da həmin ölkələrdə yaşayan azərbaycanlıları birləşdirirlər. Koordinasiya şuraları nədən ötürü yaranıb? Bəlkə tamaşaçıların beynində belə suallar da ola bilər. Dövlət başçısının birbaşa tapşırığıdır. Azərbaycan diasporunun təşkilatlanması üçün mühüm addımlar atılmalıdır. Biz düşünürük ki, diasporu tanımaq çox ciddi bir addımdır ki, sən diasporu tanıyırsan, harada kim var? Adamları axtarmaq, tapmaq, bunun üçün Diasporla İşçilərə Dövlət Komitəsi Dünya Azərbaycanlılarının Biografiya Bankını yaradır. Alimlərin Biografiya Bankı başqa cür yaradılır, jurnalistlərinki yaradılır, harada kim var? Amma o insanların koordinasiyalı şəkildə fəaliyyət göstərməsi, təşkilatlanması ikinci addımdır və çox mühüm addımdır. Koordinasiya şuraları buna xidmət edir. Eyni zamanda xaricdəki Qarabağ məktəbləri. Bir neçə ülkədə Qarabağ məktəbi var, bir neçə ülkədə həftə sonu məktəbi var. Azərbaycan evləri var. Bugün dünyada 12 Azərbaycan evi fəaliyyət göstərir. Bunlar hamısı koordinasiyalı fəaliyyətə təsir eləyir. Və bu layihələrin, bu layihələr olsun, beyin qazanma proqramı var, liderliyin inkişafı proqramı var, diaspor könüllülərinin proqramları var, uşaqlara hesablanmış layihələr var. Bax, bunların hamısı sonda gətirir, azərbaycanlıların koordinasiyalı fəaliyyətinə gətirib çıxarır və bütün bunlarda nəticədə Şuşa bəyannaməsindəki həmin bəndin reallaşmasında düşünürəm ki, ciddi rol oynayacaq. Yeri gəlmişkən, yeni nəslə və uşaqlara yönəlik bu barədə hansı layihələr var? Çünki biraz əvvəl deyirdiniz, gəlin biraz da o layihələrin proqramlar haqqında danışaq. Bəli, bəli, bizdə layihələr var. Bilirsiniz, İnsanlara yanaşma yaş kateqoriyasına görə fərqli olmalıdır. Diaspora yanaşma. Diaspor işi belədir ki, 2 vur 2 deyil ki, vurdun 4 elədi. Diaspor işi asan iş deyil. Hər nəsillə, hər kateqoriyayla ayrı işlənməlidir. Məsələn, 40 yaşından sonra xaricə gedən insanların vətənə bağlılığı başqa cür olur. Amma xaricdə doğulan adamların, Amerikada, Avropada doğulan adamlarından işləmək tamamilə başqa cürdür. Onlar həm də Avropalıdırlar. Birinci xətt ondan ibarətdir ki, onlar öz dillərini bilsinlər. Elə ailələr var ki, onlarda Həqiqətən də evdə Azərbaycan dilində danışılır. Uşaqlar yaşadıqları ölkələrin dilləri ilə bərabər Azərbaycan dilini də bilirlər. Azərbaycan ədəbiyyatını oxuyurlar. Amma elə ailələr var ki, orada çətinlik törədir. Elə ailələr var ki, onların Azərbaycan məktəblərinə gəlmək imkanları yoxdur, uzaqda yaşayırlar. Birincisi dil məsələsi. Diasporla İşçi üzrə Dövlət Komitəsi Azərbaycan dili kitabları buraxıb. Həm məktəblərdə istifadə olunur, həm də onlayn hər kəs istifadə edə bilər. Bundan başqa müxtəlif layihələr var. Məsələn, dediyim kimi, elə adamlar var ki, onlar Avropalıdırlar. Sən onun beyninə Azərbaycan toxumunu sən əkməlisən ki, o həm də Azərbaycanlı olmalıdır. Və təbii ki, burada da bu proqramlar çox önəmlidir. Təbii ki, burada çox rol oynayır. Məsələn, yahudilərin yaxşı təcrübələri var. Yahudilər, mən müxtəlif proqramlarda demişəm bunu, insanları dəvət edirlər öz ölkələrinə, gəncləri, uşaqları, onlara sertifikatlar verirlər ki, sən hansı xalqı məxsus olduğunu biləsən. Uşaqlar da o sertifikatları evlərindən asırlar, hər dəfə görürlər ki, onlar hansı xalqın nümayəndələridirlər. Eyni zamanda maraqlı bir proqramları var. Hər uşaq öz ailəsini çəkir, göndərir ki, bax, mənim adım budur, yaşım budur, bu ailədə doğulmuşam. Yaxşı siz kadrlar verirsiniz, üst-üstə düşür, bəzi danışıqlar üst-üstə düşür, bəziləri, bax, Azərbaycan evləri ilə bağlı kadrlardır. O layihələrdən biz istifadə edirik. Öz vətənlərində özlərini tanıdırlar. Məsələn, mən də varam, uşaq və gənclər üçün belə bir layihə həyata keçiririk. Sadəcə özlərini çəkirlər, mən kiməm, adım budur, soyadım budur, neçə yaşım var, filan ölkədə doğulmuşam. Yəni, video baza yığırıq. Həmin uşaqlar inanırsınız, o qədər maraq göstərirlər ki, bizə... Çox böyük stimuldur əslində, davamı gələndə də çox maraqlı olur. Biz onların video bazasını yığırıq. Bir də görürük ki, bizə məsələn, Cənubi Koreyadan bizə məktub gəlmişdi ki, istəyirəm ki, mənim də uşaqlarım orada iştirak eləsin. Amerikadan məktub gəlmişdi ki, bizim uşaqlar da həmin layihədə iştirak eləsin. Belə-belə körpülər qurulur və yəni o tellər qurulur. Tellər qurulandan sonra da sən Azərbaycan diasporundan vətənin xeyri üçün
istifadə etmək ifadəsini işlətmək istəmirəm. Onlar vətənin arxasında mənəvi dayaqlar. Eyni zamanda vətən üçün çox işlər verir. Səsimizdilər də, Vəsilə xanım. Səsimizlə, balaca, böyük nə fərqi var? Türkiyədə yaxşı bir proqram var. TRT Avazın yaxşı bir proqramı var. Dünyadakı Türkiyə. Mən də həmişə düşünürəm ki, bizim diasporumuzda dünyadakı Azərbaycandır və onlar öz güclərin müharibə vaxtı göstərdilər. Təsəvvür eləyin ki, 500-dən çox bəyanat göndərildi müxtəlif təşkilatlara. Avropa parlamentarilərinə 700-dən çox bəyanat birbaşa təqdim olundu. Avropa ölkələrində, Amerikada 111 aksiya keçirildi. Bunlar elə belə başa gəlmir ki, bunlar insanların enerjisi hesabına, gücü hesabına, vətənə münasibəti hesabına başa gəlir. Həm də biz deyirik axı ki, Avropa ilə öz dilində danışmaq lazımdır. Avropa orada beynəlxalq təşkilatları qucağını açmayıb ki, sən bugün gətir bu bəyanatı mənə ver. Bunun hamısı üçün insanlar fəaliyyət göstərirlər. Və bu fəaliyyətin də kökündə dediyim kimi koordinasiyalı iş durur ki, bax, bunun nəticəsində biz getməliyik, beynəlxalq təşkilatlara səsimizi çatdırmalıyıq. Həm də bilirik, hamımız bilirik, siz də jurnalistiniz, bilirsiniz ki, Qarabağın azad olmaq ilə məsələ bitmədi ki, Əlbəttə. Hələ məsələ indi başlayır. Hələ ermənilər o qədər yanlış informasiyalar çatdıracaqlar, onların da müəyyən gücü var. Onun qabağında Azərbaycan diasporu durur və düşünürük ki, duracaq bundan sonra da. Bir də proqramlarınızın içində beyin qazanma proqramı var. Bəli. Bu da çox önəmli bir proqramdır. İstərdim bu haqda da məlumat verəsiniz. Bəli, vacibdir. Dünyanın müxtəlif yerlərində fəaliyyət göstərən Azərbaycanlı alimlər Azərbaycana dəvət olunur. Onlar nüfuzlu universitetin müəllimləridir, professorlarıdır. Azərbaycana dəvət olunurlar və müxtəlif universitetlərdə dərs keçirlər qısa müddətdə, 4 ay müddətində, 6 ay müddətində. Yəni onların beynini biz istifadə edirik, onların beynini qazanırıq. Eyni zamanda liderliyin inkişafı kimi bizim belə bir layihəmiz var. Bax, dediyim, həmin dünya Azərbaycanlılarının biografiya bankıdır. Bəli. Biz bunun video formatını hazırlamışıq. Azərbaycanlı saytıdır. Azərbaycandan dünyanın hər yerindən insanlar həm orada daxil olaraq həm məlumat biz o insanları tanımış oluruq, bəli, bəli, həm də biz o insanlardan faydalanırıq. Bəli, bəli. Məlumat əldə edirik ki, harda kim var. Görürsünüz, dünyanın müxtəlif ölkələrində yaşayan Azərbaycanlılardır. Bəli. Liderliyin inkişafı proqramının xarakteri belədir ki, yaşadıqları ölkələrdə müəyyən səviyyəyə gələn, vəzifəyə gələn insanlar ki var, onları Azərbaycana dəvət edirik və onlardan biz informasiya daşıyıcısı kimi istifadə eləməyə çalışırıq. Yəni, onlara Azərbaycan haqqında məlumatlar veririk, Azərbaycanın rəsmi qurumlarında görüşürlər, universitetlərdə görüşürlər və ölkəmizlə bağlı informasiya daşıyıcısı olaraq öz ölkələrində məlumat verirlər. Eyni zamanda maraqlı olan insanlar özləri də yəni, cəhd edib, müraciət edə bilərlər də sizə düzdürmə? Əlbəttə ki, təkcə Azərbaycanlılar yox, həm də komitənin əsasnaməsində yazılıb Azərbaycanlılar, Azərbaycan diasporu və Azərbaycana dost olan xalqların nümayəndələri. Həm xaricdəki icmalar diasporla işlə dövlət komitəsi ilə işləyir, həm də yerli icmalar. Həm Qarabağ müharibəsində, həm pandemiya dövründə biz onların necə Azərbaycanın yanında olduqlarını gördük. Hı. Azərbaycanlılarla bərabər maddi mənəvi dəstək olmağa çalışdılar. Müharibə dövründə siz deyirsiniz, müharibə dövründə bilirsiniz nə qədər Azərbaycanlı müraciət edirdi ki, gələk döyüşək. Düzdür, qanunvericilik buna imkan vermir, amma bizə də onlar, yazırdılar, bizə bəli, də öz borçlarını başqa cür yerinə yetirdilər. Şəhid uşaqlarına, qazilərə, Qazilərin ailələrinə, şəhidlərə, əlil arabalarından tutmuş tibbi avadanlıqlara qədər Azərbaycanlılar köməklərini əsirgəmədilər. Hər şey ictimailəşmir. Elə insanlar var, kömək eləyirlər, deyirlər ki, heç bunun ictimailəşməsini Təbii. İstəmirik. Təbii. Ümumiyyətlə, dediyim kimi, Qarabağ müharibəsi Azərbaycan diasporunun fəaliyyətinin zirvə nöqtəsi idi. Bizi birləşdirən dəyər idi Qarabağ. Qarabağa qədər olan layihələr də təbii ki, onların fəallığına təsir eləyib. İnsanlar bilirlər ki, öz vətənlərinin yanında olmalıdırlar və buna cəhd eləyirlər. Amma bu müharibə dövründə onlar o fəaliyyətlərinin zirvə nöqtəsini göstərdilər. Diasporanın daha bir uğuru haqqında danışmaq istəyirəm. Diaspora TV. Bilirəm ki, siz də jurnalist fəaliyyətinizi hazırda o TV-də davam etdirirsiniz. Biraz da bu haqqda danışaq. Çünki düzün desəm, heç eşitməmişdim diasporada bir TV. Yəni, bizdə bilirəm, var. İnternet kanalı kimi fəaliyyət göstərir. Biraz da bu barədə danışaq. Bəli, diasporla iş üzrə dövlət komitəsinin. Bəli, diaspora FM-də var. Səhifənizdə gördüm çünki radioda. Bəli, televiziyası da var, radiosu da var. Son 3 ildə yaranan, demək olar ki, bizim öz qurumlarımızdır. Düşünürəm ki, uğurlu fəaliyyət göstərir Diaspor TV-də, Diaspor FM-də. Biz Diasporla İş Üzrə Dövlət Komitəsinin YouTube kanalında demək olar ki, çox ciddi bir video baza yaratmışıq. Orada müxtəlif layihələr var. Qarabağla bağlı bizim layihələrimiz var. Qarabağ haqqında 5 cümlə adlı bir layihəmiz var. Biz o layihəni 4 dildə
həyata keçiririk ki, Azərbaycan diasporu və onların dostu olan insanlar bu barədə məlumat ala bilsinlər. Biz Şuşa rubrikası açmışıq. Şuşa rubrikasında Şuşa şəhəri haqqında, Şuşanın tarixi, mədəniyyəti haqqında diaspor gəncləri sual verir. Azərbaycandan Profesor Elçin Əhmədov onların suallarını cavablandırır. Vətən Uzaqda Deyil adlı proqramımız var. Bizim ictimai televiziyada yayımlanır ayda iki dəfə. Eyni zamanda Ayrılar mı Könül Canından belə bir layihə eləmişik. Azərbaycana bağlı olan azərbaycanlıların, Azərbaycanda doğulan azərbaycanlıların xatirələrini orada yazırıq. Müxtəlif bizim proyektlərimiz var. Azərbaycan, rus, ingilis dillərində, bəzən də hətta 3 dildə fəaliyyət göstərir. Bəli, 3 dildə fəaliyyət göstərir. Həm biz müharibə dövründəki fəaliyyətimizi, məsələn, Yaşat marafonu keçirdik, onunla bağlı hər 3 dildə məlumat veririk. Bütün bunlar hamısı sizin gördüyünüz bioqrafiya bankı, bunlar hamısı Diaspor TV-nin layihələridir. Azərbaycanca danışan xaricilər bölümümüz var. Azərbaycan dilini bilən xaricilərdən müsahibələr götürürük. Eyni zamanda maraqlı bir layihəmiz var, insanların çox marağına səbəb olub. Yad oğlu, yad qızı, xarici kürəkənlərimiz, xarici gəlinlərimizlə müsahibələr eləyirik. Bəli, bu çox maraqlı bir layihədir. Biz çoxlu zənglər alırıq. Elə insanlar var, onlar Azərbaycan dilində danışırlar. Yəni, xarici gəlindir, amma Azərbaycanca danışır. Bəli. Bilirsiniz, ən yaxşısı da nədir? Yəni, biz öz fəaliyyətimiz olduğuna görə demirəm. Biz jurnalist kimi bilirik ki, layihələrin geri dönüşü maraqlı bir şeydir ki, insanlar buna maraq göstərirlərmi? Bayaq dediyim, mən də varam layihəsinə. İnanırsınız, elə gün olurdu ki, 10-15 gənc çəkib göndərirdi və davamında da soruşur, mənim çıxışım nə vaxt yayımlanır, mənim çıxışım. Yəni, bu istiqamətlərdə biz öz fəaliyyətimizi qurmuşuq və dediyim kimi, artıq biz ciddi bir video baza yarada bilmişik. Arxiv. Bəli, video artıq. Çünki dünya bir-biri ilə video dilində danışır. Əlbəttə, təbii ki, artıq məsafələr də, yəni telefon vasitəsilə, yəni dünya balaca olub texnologiyanın qabağında. Bir sual vermək istəyirəm. Vətən müharibəmizdə, zəfərlə bitən vətən müharibəmiz dövründən bugünə kimi diasporayla könüllü əməkdaşlıq eləmək istəyənlər varmı? Yəni, könüllü müraciət edirlər, əməkdaşlıq etmək istəyirlər hər hansı bir layihələrdə, hər hansı bir maraq. Diasporun bizə müraciəti. Yox, yox, adi vətəndaşlarımızın. Əlbəttə var. Azərbaycanlıların, yəni xaricdə yaşayan Azərbaycanlılar. Misal üçün, olur da, baxırsınız ki, heç onlar, misal üçün, diasporanın fəaliyyətinə yaxından tanış deyildilər, amma birdən-birə vətən müharibəsi ki, bizim bütün dünyaya səs saldı. Cənab Prezident, özünüz görürdünüz, xarici media nümayəndələri ilə necə müsahibələr verirdi, necə cavablar verirdi. Yəni, bunlar hamısı doğrudan da dünya mediasında çox böyük maraqla daşlandı. Informasiya müharibəsini prezidentin çıxışları... Bəli, mənə maraqlıdır ki, Azərbaycanlılar xaricdə olan misal üçün, heç bundan sonra könüllü olaraq əməkdaşlıq etmək istəyənlər varmı? Xaricdə yaşayan Azərbaycanlılarla bağlı. Bəli, bəli. Əlbəttə, könüllü deyəndə, diaspor demək olar ki, könüll işidir. Biz həmişə bu ifadəni işlədirik. Diasporla İş üzrə Dövlət Komitəsinin nəzdində diaspora dəstək fondu var. Mənim müharibədən sonra, bugünə qədər olan yəni müraciət edənlər... Bəli, siz fəallığın artmasını soruşursunuz. Əlbəttə, ona görə mən deyirəm ki, Azərbaycan diasporunun fəaliyyətinin zirvə nöqtəsi idi. Təkcə pandemiya dövründə dünyada nə qədər həkimimizin olduğunu biz kəşf elədik. Tanıdığımız, tanımadığımız həkimlər bizə müraciət elədilər ki, biz Azərbaycan xalqına kömək eləmək istəyirik. Televiziya ekranlarına, Azərbaycan mediasına, təkcə mənim vasitəmlə, mətbuat xidmətinin vasitəsilə 700 həkim çıxmışdı. Əlbəttə ki, biz bilirsiniz, həm Diaspor TV vasitəsilə, həm yeni layihələrin kömək ilə nə qədər Azərbaycanlının harada yaşadığını bildik. Dediyim kimi, o video bazanı biz toplaya bildik ki, nə qədər yeni insan biz kəşf elədik. Bundan başqa bizim bir layihəmiz var, Blisshare. Xaricdə yaşayan Azərbaycanlı jurnalistlərin biz platformasını yaratmışıq. Həmin bölümü də Azərbaycanın məşhur jurnalisti, bir zamanlar Aynes televiziyasında məşhurlaşan Xəyal Tağıyev aparır. Biz dəvət etmişik, Xəyal Tağıyev Rusiyada yaşayır və digər jurnalistlərlə, düzdür, indiki şəraitə uyğun olaraq biz Zoom üzərindən görüşlər keçiririk. Yəni, birbaşa görüşlərin hələ təşkil olunması mümkün deyil. Xəyal müəllim özü də mənə deyir ki, mən sizin vasitənizdən harada nə qədər jurnalistin olduğunu öyrəndim ki, dünyanın harasında jurnalistlər var. Bəlkə biz indi desək ki, bizim TRT-də Azərbaycanlılar çalışır, çox adam bilməz. Çünki TRT böyük bir korporasiyadır və orada işləmək, çalışmaq çox çətindir. Xəbər qlobalda bilirik ki, Azərbaycanlılar çalışır, amma məsələn, TRT-də çox ciddi nöqtələrə gəlmiş Azərbaycanlılar var. Bax, həmin Blisshare vasitəsilə də biz dünya Azərbaycanlı, dünyada yaşayan Azərbaycanlı jurnalistləri də ayrıca axtarıb tapırıq. Çünki onlar bizim üçün açar adamlardır. Əlbəttə. Bəli, onlarla da əməkdaşlıq çox vacibdir. Ən vacib açar adamlardırlar ki, onlar Avropa mediasına çıxa bilirlərmi, Amerika mediasına çıxa bilirlərmi, müzakirələr aparırlar ki, biz hansı yolları seçə bilərik ki, biz dünya ictimaiyyətinə həqiqəti çatdıra bilək. Tərəfsiz
formada həqiqəti çatdıra bilək. Aydındır. Təşəkkür edirəm Vəslə xanım gəldiyiniz üçün. Qeyd etmək istəyirəm ki, studiyada qonağım Diaspora Dövlət Komitəsinin mətbuat katibi Vəsilə Vahid qızı idi və biz zəfərlə bitən vətən müharibəmizdən bugünə qədər olan Komitənin çox önəmli bir layihələri haqqında söhbət etdik. Eyni zamanda bildiyimiz kimi ordu günündə diaspora nümayəndələri, xaricdə yaşayan Azərbaycan evlərinin nümayəndələri bizim orada müalicə olunan qazilərimizlə görüşmüşdü və bununla bağlı da çox möhtəşəm bir tədbir baş tutmuşdu. Bütün bunlar haqqında təbii ki, Vəsla Vahid qızı ilə söhbət etdik. Sağ olun, salamat qalın, real izləməyə davam edin.